Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı yarım ton narkotik maddə dövriyədən çıxarılıb. Belə ki, əməliyyat zamanı Qubanın İsnovqışlaq kəndində yerləşən paytaxt sakini 39 yaşlı Səmədov Mehman Səmədoğluna məxsus həyətyanı sahəyə baxış keçirilib. Oradan xüsusi agrotexniki qaydada qulluq göstərilməklə yetişdirilən ümumi çəkisi 501 kilogramdan çox olan 1235 ədəd narkotik tərkibli çətənə kolları və onun ştilləri, eyni zamanda 15 kilogramdan çox narkotik vasitə olan qurudulmuş marixuana aşkarlanıb. Quba rayonu İsnovqışlaq kəndində, mənə məxsus olan torpaqda Ceyhun Xan Mirzəyev ilə çətənə kolları əkmişdik. Elədiyim işə görə peşman. Səmədov Mehmanla birlikdə qərarı gəldik ki, onun həyat yanı sahədə çətənə kollarına ki. Onun həyat yanı sahəsində birlikdə işləyik. 1 iyul 2021 tarixində polis əməkdaşları məni tutaraq cinayət məşgələrində elədiyim hərəkəti görə peşman. Hazırda faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir.